İlk növbədə ona görə ki, hal-hazırda Azərbaycan bütün dünyanın müzakirə mövzusuna çevrilibdir. Bilirsiniz ki, Azərbaycan hakimiyyətinin, hakim ailənin, dövlətin müəyyən orqanlarının ölkədən gizli yollarla pul çıxarmaq, pul oğurlamaq və ofşor şirkətlərdə yerləşdirməklə bağlı böyük bir korrupsiya faktının, oğurluq faktının üstü açılıbdır. Doğrusu, xüsusilə son il yarımda ölkə ağır sosial-iqtisadi durumdadır. İnsanların vəziyyəti kəskin şəkildə pisləşmişdir və devalvasiyalar insanların aldıqlarını heçə endirmişdir. Yüz minlərlə, milyonlarla ailələr ehtiyac içərisindədir. İşsizlik geniş xarakter alıbdır. Qiymətlərin artması durmadan davam edir və belə bir vaxtda aydın olur ki, sən demə Azərbaycan hakimiyyəti ölkədən pul oğurlamaqla məşğulmuş. Və yalnız bir xətt üzrə, bir istiqamət üzrə ölkədən çıxarılan vəsaitlərin həcmi 3 milyard dollara bərabərdir. Və bu 3 milyard dolların çox kiçik bir hissəsi ilə lobbiçilik işlərinə, deməli, korrupsiyoner hakimiyyətin lobbiçilik işlərinə sərf olunub, amma qalan oğurlanmış pullar heç şübhəsiz ki, hakim elitiyə məxsus ofşor şirkətlərdə, banklarda onların adına yatırılıbdır. Bax, Azərbaycan vəziyyətində olan, ərazisi işğal olunan bir ölkənin, müharibə vəziyyətində olan ölkənin, Müdafiə Nazirliyinin, Müdafiə Sənayesi Nazirliyinin, Fövqəladə Hallar Nazirliyinin, Keçmiş Milli Təhlükəsizlik Nazirliyinin ölkədən ofşor şirkətlərə gizli yollarla pul çıxarması nə deməkdir? Bunun bircə adı var: vətənə xəyanət. Çünki Müdafiə Sənayesi Nazirliyinə vəsait ona görə ayrılır ki, ölkənin etibarlı müdafiə sistemi qurulsun. Müdafiə Nazirliyinə ona görə ayrılır ki, ön cəbhədə dayanan əsgər və zabitlər daha yaxşı təminatla təmin olunsunlar. Milli Təhlükəsizlik Nazirliyinə və onun kəşfiyyat idarəsinə ona görə bu pullar ayrılmışdı ki, ölkənin təhlükəsizliyi daha etibarlı formada təmin edilsin. Amma əvəzində biz nə görürük? Əvəzində görürük ki, həmin pullar, yəni bilavasitə ölkənin təhlükəsizliyi üçün ayrılmış büdcə vəsaitləri həmin nazirliklər tərəfindən ofşor hesablara göndərilir. İndi belə bir sual meydana çıxır. Bu Müdafiə Naziri, Müdafiə Sənayesi Naziri, Fövqəladə Hallar Naziri, Keçmiş Milli Təhlükəsizlik Naziri kimin göstərişi ilə bunu göndərə bilərdi? Yəni bu göstəriş elə yuxarı səviyyədə olmalıdır ki, həmin şəxslər o göstərişləri icra etsinlər. Yəni bütün istiqamətdə bu böyük talançılıq, bu böyük oğurluq faktları hakim ailəyə gedib çatır. Və ona görə bu faktda, yəni bütün dünya Azərbaycandan danışdığı halda, Azərbaycanın korrupsiyasından, Azərbaycanın oğurluğundan danışdığı halda və bütün dünyada Azərbaycan hakimiyyətinin korrupsiya əsasında formalaşdırdığı cinayətkar transmilli şəbəkə ifşa olunduğu halda, bir-birinin ardınca istifa verdiyi halda, respublikanın öz içərisində, ölkənin öz içərisində buna etiraz etməmək doğru yanaşma deyil. Hər bir xalqın, hər bir millətin, hər bir ölkənin özünü qoruma, özünü müdafiə etmə, öz şərəf və ləyaqətin nümayiş etdirmək imkanları olmalıdır. Və mən hesab edirəm ki, ayın 23-də Məhsul stadionunda saat 3-də keçiriləcək bu miting, Milli Şuranın bu mitingi ilk növbədə millətin diri olduğun, millətin öz haqları, öz hüquqları uğrunda ayaqda olduğun
nümayiş etdirməkdən ötürü olacaq. Daha sonra bilirsiniz ki, bunlar deməli ölkədə böyük bir siyasi məhbus şəbəkəsi yaradıblar, siyasi məhbus düşərgəsi yaradıblar. Və kimlərdir bu siyasi məhbuslar? Mətbuat nümayəndələri, blogerlər, siyasi partiya fəalları, qeyri-hökumət təşkilatının təmsilçiləri və gənclər, eyni zamanda bizim dindar vətəndaşlar. Yəni, o dairə Azərbaycan hakimiyyəti tərəfindən, Əliyev ailəsi tərəfindən o adamlar və o təşkilatların başçıları zindanlara salınıb ki, onlar söz deyə bilər, onlar fikir yürüdə bilər, onlar etiraz edə bilər, onlar yaza bilər. Yəni, bu ilk növbədə azad sözə, azad fikrə, azad mətbuata deməli baskıdır. Nə üçün? Onların bu korrupsiyoner əməllərindən, bu uğurluq əməllərindən, bu transmilli cinayətkarlıq faktından yazmaq imkanına malik olmasınlar. Yəni, bir tərəfdən xalqın böyük maliyyə vəsaitləri uğurluq yollarla ölkədən çıxarılır, digər tərəfdən onu deyən, onu deyə bilən, ona qarşı mübarizə apara bilən, ona qarşı öz fikrin ifadə edən dairələr zindanlara salınırlar. Yəni, oğurluq üçün, korrupsiya üçün bir növ təhlükəsiz bir mühit formalaşdırılır. Və diqqət yetirin, kimlər çıxır bu oğurluq faktının içərisindən? Baş nazirin birinci mavini, müdafiə naziri, müdafiə sənayesi naziri, fövqəladə hallar naziri, keçmiş milli təhlükəsizlik naziri, korrupsiyaya qarşı baş prokurorluğun, korrupsiyaya qarşı mübarizə komissiyasının məsul şəxsləri, məsələn, sədr mavini. Bu şəraitdə belə bir faktın aşkarlanması ölkə üçün böyük rüsvayçılıqdır. Bu məsələ siyasi məhbuslarla bilavasitə bağlıdır. Mitinqi zəruri edən üçüncü məsələ xalqımızın vəziyyətidir. Mən əminliklə demək istəyirəm ki, bugün Azərbaycan xalqının vəziyyəti İlham Əliyevin BMT tribunasından səsləndiyi qədər də firavan deyil. Bugünləri Azərbaycan xalqı öz tarixinin ən acınacaqlı, ən faciəli, ən yoxsul bir devrin yaşayır. Təsəvvür edin ki, həkim, müəllim, məmur, mədəniyyət işçisi, pensiyacı nə qədər əmək haqqı alır və bu devalvasiyalar, son iki devalvasiya və bu manatın üzən kursu deyirlər. Bu üzən kurs bizim əhalimizi çörəklə yüz-üzə qoymuşdur. Bax, vaxtı ilə vətəndaşın 4 manata, 5-6 manata aldığı kərə yağı bu günləri 16-18 manata qalxıbdır. Ərzaq məhsullarının qiyməti hələ hökumətin özünün etiraf etdiyi kimi son 8 ayda deməli 18%-dən artıq yüksəlibdir. Amma əminliklə deyim ki, hökumətin elan etdiyi, Dövlət Statistika Komitəsinin elan etdiyi bu rəqəm reallığı əks elətdirmir. Yoxsulluğun səviyyəsi barədə qeyd olunan o 5% ya işsizliyin 5%-ə endirilməsi fikrin söyləməkdən ötürü gərək ölkədəki vəziyyətdən ya bixəbər olasan, yaxud da ki, sadəcə olaraq faktları şişirtməkdən, yalan məlumat verməkdən başqa bunun ayrı bir adı yoxdur. Və bütün bunlar, bax bu 23 sentyabr mitingin zəruri edir. Bugünləri siyasi məhbusların xeyli hissəsi ciblərinə, evlərinə, maşınlarına narkotik maddə atılmaqla tutulublar. Bugünləri Bakıdan kənar Azərbaycanın bölgələrində həyat son dərəcə sönük, miskin, rəzalətli bir duruma düşübdür. Bakının özündə işsizlik tüğyan edir.
bahalaşma demək olar ki, hər gün davam edir. Buna qarşı əhalinin müqaviməti olmalıdır. Millət öz varlığını ortaya qoymalıdır. Millət öz iradəsini ifadə etməlidir. Millət bu ölkənin sahibi olduğun meydanda ifadə etməlidir. Və əgər bu olarsa, onda hakimiyyət millətlə hesablaşmağa məcbur olacaq. Millət hakimiyyətdən tələb etməlidir ki, ölkədən oğurlanmış yalnız 2 il ərzində bir maliyyə xətti üzrə, bir bankdan keçirilən 16 min bank transferi üzrə ölkədən oğurlanmış 3 milyardın izahatını versin. Yəni, ölkə başçısının bilavasitə bunda iştirakı varsa da günahkardır, xəbəri yoxsa da günahkardır. Amma xəbəri necə olmaya bilər ki, deməli, 55% dövlətə məxsus olan bir bank milyard yarım 2 il ərzində milyard yarım ofşar şirkətlərə vəsait göndərib. Ali baş komandanın necə xəbəri ola bilər ki, olmaya bilər ki, Müdafiə Nazirliyi, Müdafiə Sənayesi Nazirliyi ofşor şirkətlərə ordudan, müdafiə sənayesindən oğurlanmış pulları göndəribdir. Ona görə də bu günləri millətimiz ayaqda olmalıdır, hər kəs meydanlara gəlməli, bu oğru hakimiyyətə qarşı, bu korrupsiyoner hakimiyyətə qarşı, bu ailə klan hakimiyyətinə qarşı öz sözünü deməli, öz fikrini ifadə etməli, öz əzmin göstərməlidir.